Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Arx kanalında yayımlanan Elgizlə izlə verilişində gərgin anlar yaşanıb. Bir az son xəbər azı istinadən xəbər verir ki, verilişə müraciət edən qadın həyat yoldaşının onu döyməsindən müxtəlif əziyyətlər verməsindən danışıb. Verilişdə ekspert qismində iştirak edən xalq artisti Nabi Allahverdiyeva bu sözləri deyib, heç kəsin ailəsinin dağılmasını istəmərəm. Amma bir şeyi də başa düşürəm ki, bir dəfə qalxan əl yenə daha çox qalxacaqsən. Biz dünya görmüş insanlarıq. Ətrafımızda da bu hal baş verib, başımıza da gəlib. Əgər səni bir dəfə təhqir edirsə, qədrini bilmirsə, bu hal hər zaman təkrarlanacaq. Kişilərin çox şirin dili var. İnsanı dəyişəcəklərini inandırırlar. Ancaq onlar heç vaxt dəyişmirlər. Bu faktın şahidi mənəm. Çox belə hadisələr görmüşəm. Mən bunları çox gözəl bilirəm, çünki bir ömür yaşamışam, bilirəm bu şeyləri. Azərbaycanın xalq şairi Musa Yaqub dəfn edilib. Yeni Avaz.com reportu istinadən xəbər verir ki, mərhum İsmayıllı rayonunun Buynuz kənd qəbristanlığında həyat yoldaşının yanında torpağa tapşırılıb. Dəfn mərasimində mərhumun ailə üzvləri İsmayıllı rayon icra hakimiyyətinin başçısı Nahid Bağırov, deputatlar Novruzəli Aslanov, Tahir Kərimli, Sabir Üstəmxanlı ictimaiyyət nümayəndələri iştirak ediblər.